Avtomobillərin passiv təhlükəsizlik sınaqları ilə məşğul olan Avropada bir nömrəli olan Euro NCAP təşkilatı Hyundai Tucson modelinin sınaq nəticələri barədə məlumat yayıb. Avtomobil maksimal 5 bal nəticəsini qazanıb, lakin ayrı-ayrılıqda testlərin hamısı o qədər də ürək açan deyil. Məsələn, frontal zərbələrdə sürücünün sağ ayağı və arxa sərnişinlərinin döş qəfəslərinin qorunma dərəcəsi maksimal göstəricidən bir qədər uzaqdır. Lakin yan zərbələrdə və piyadaların qorunma dərəcəsinin yüksək olması yekun nəticənin qalxmasına gətirib çıxarıb. Avtomobilin aktiv təhlükəsizlik sistemləri də ona əlavə xallar qazandırıb. Buraya ön sərnişinlərdən əlavə, arxa sərnişinlərin də təhlükəsizlik kəmərinin taxılmaması barədə xatırlatma, sürət hədləri bildirişləri və həmçinin yol xəttindən çıxma barədə sükana verilən vibro siqnal daxildir. BMW konserni M4 modelinin parlaq debütündən ilhamlanaraq ikinci seriyanın da M versiyasını yaratdı. Sıralı, 6 silindirli öndə yerləşdirilmiş mühərrik, arxa ötürmə, əzələli, futuristik dizayn. Bütün bu parametrlər M2-nin tipik, klasik sportkar olmasını sübut edir. 3 litrlik Twin Power Turbo, 2 qat turbinli mühərrik 6500 dövr dəqiqədə 370 at gücü verir. Maksimal fırlanma anı 465 Nm-dir. Lakin, turbinin təzyiqinin qısa müddətdə artırılması ilə fırlanma anını 500 Nm-də qaldırmaq olar. Bu aqregatın köməyi ilə balaca sportkar 100.000 km/s sprintinin mexaniki sürət qutusu ilə 4.5, 2 muxtarlı 7 pilləli avtomatik sürət qutusunun köməyi ilə isə cəmi 4.3 saniyə yerinə yetirir. Bu göstəriciləri əldə etməkdə M2-yə həmçinin arxa körpünün agresiv start zamanı sürüşməsini minimallaşdıran təkərlər arası elektron diferensialı da kömək edir. MDCT sürət qutusu ilə təchiz olunmuş avtomobilin ortalama yanacaq sərfiyyatı cəmi 7.9 litrdir. Bugünkü Test Drive rubrikamızın qəhrəmanı asfalt yollarda ən qabaq yol sportkarlara meydan oxuyan, yolsuzluqda isə heç də aciz görsənməyən Porsche Cayenne S-dir. Gündəlik yolsuzluq və idman avtomobili və ya müasir terminlə desək, üçü birində. Belə ki, yumşaq pnevmatik şassi və cəmi 10 litr ortalama yanacaq sərfiyyatı ilə Cayenne gündəlik istifadə və ya uzun səyahətlər üçün uyğun avtomobildir. Porsche Cayenne dedikdə insanın ağlına ekstremal sürət ilə bərabər həyəcan verici və qan coşduran mühərrik səsi də gəlir. Cayenne-in ikinci funksiyası nisbi çətin yol şəraitlərini dəf etməkdir. Bu işdə ona 550 Nm fırlanma anına malik mühərrik və aktiv şassi kömək edir. Avtomobilin orta konsolusunda yerləşən düymə vasitəsilə onun hündürlüyünü bir neçə santimetr qaldırmaq, bundan başqa körpülər arası çox diskli muftanı bloklaşdırmaq mümkündür. Bundan əlavə, Porsche Torx Vectoring Plus sisteminin köməyi ilə arxa təkərlər arasındakı güc bölgüsünü sərt olaraq 50-50 nisbətində bölmək olar. Cayenne-in salon tərtibatı və interiyerdə istifadə olunmuş materialların keyfiyyəti ən tələbkar tənqidçiləri belə sıxıracaq qədər yüksəkdir. Porsche Cayenne-in üçüncü funksiyası sahibinə markanın tərzinə uyğun ekstremal yürüş keyfi yaratmaqdır. Öz varisindən fərqli olaraq Cayenne S 8 silindirli atmosfer mühərriki ilə deyil, daha kiçik həcimli turbo V6 ilə təchiz olunubdur. Cəmi 3.6 litrlik mühərrik 6400 dəqiqədə 420 at gücü verir. Mühərrik 2 ədəd turbinlə təchiz olunub. Sonda isə qeyd edək ki, Porsche ona məxsus əsl idman və emosional avtomobil imicini sadəcə yeni yol avtomobilləri istehsal etməklə yox, uzun illər ən böyük yarışlarda möhtəşəm aramsız nəticələr göstərməklə əldə edib. Nürburgring, yaşıl cəhənnəm. Bu ad demək olar ki, bütün avtomobil pilotlarını həyəcanlandıran və bir qədər də qorxudan bir trasın adıdır. Almaniyanın Nürburg qəsəbəsi yaxınlığında yerləşən bu trekin tikintisi 1927-ci ildə bitirilmişdir.
Burada təşkil olmuş ilk yarışma isə həminin 18 may tarixinə təsadüf edir. Bu, adi yol avtomobillərinin kuzov çempionatı idi. Nürburgring sürətli yarışlar üçün çox təhlükəli trasdır. Həddindən artıq mənzərəli təbiətdə tikilmiş trasının ümumi uzunluğu 28,3 km-dir. Belə ki, tras 2 hissədən, uzunluğu 22,8 km olan şimal və 7,78 km olan cənub trasından ibarətdir. Trasa yaşıl cəhənnəm adını verən 3 qat Formula 1 çempionu Jackie Stewart bu adı məhz şimal trasına görə vermişdir. Bu adı tras 1976-cı ildə sonuncu Formula 1 yarışına qədər burada 20 nəfər pilotun həlak olması ilə və yüzlərlə ağır qəzadan sonra qazanmışdır. Ümumdünya Avtomobil Federasiyasının səbir kəsası məhz 76-cı ildə Nürburgringdə Qran Pri zamanı 75-ci ilin çempionu Avstriyalı pilot Niki Lauda'nın dəhşətli qəzası ilə doğmuşdu. Xoşbəlikdən qəzadan sonra sağ qalan, lakin bədənin 20% qədəri tamamilə yanan Lauda'nın qəza törətdiyi sürətli döngəni sonradan digər Formula 1 pilotları məsxərə ilə Lauda Grill adlandırırdılar. Ümumdünya Avtomobil Federasiyası isə bu qəzadan sonra şimal trasında Formula 1 yarışlarının keçirilməsini dayandırmışdı. Həmin ildən sonra Almaniya Qran Prisi artıq cənub trasında keçirilirdi. Bu trasın isə şimal trası ilə ümumi tərəfi yalnız start-finish xətti idi. Qran Prinin şimal tərəfdən çıxarılmasının ikinci səbəbi isə tamaşaçıların narazılığı idi. Belə ki, ümumən 174 döngədən, sərt iniş və yoxuşlu virajlardan ibarət trasda pilotlar tamaşaçıların önündən 8-9 dəqiqədə bir dəfə keçirdilər. Hal-hazırda isə şimal trasında müxtəlif kuzov çempionatları ilə bərabər həvəskar yarışlar və həmçinin weekend sürüşləri keçirilir. Lakin burada da bu sirli tras ilk baxışdan təhlükəsiz sürətlərdə belə öz xarakterini göstərir. Manatın devalvasiyasından sonra ikinci əl crossoverlər bazarında qiymətinin xeyli enməsi ilə kifayət qədər maraqlı təklifə çevrilən Volkswagen Touareg ilə daha yaxından tanış olaq. FCI püskürmə sistemi və düzgün sıxılma dərəcəli Porsche-lər mühərrikə möhtəşəm texniki göstəricilər bəxş etsə də, bu sistem yanacağın keyfiyyətinə həddindən artıq həssasdır. Əsasən də Amerika bazarından gətirilmiş və Avro 4 standartlara cavab verən avtomobillər ölkəmizdə kifayət qədər tez nasazlıq göstərirlər. Bu avtomobilin sahiblərinin onun barəsində fikirləri birmənalı deyil. Belə ki, bəzi sürücülər onun kifayət qədər etibarlı və dözümlüyü ilə razılıq bildirir. Digərləri isə saysız hesabsız elektron və texniki nasazlıqlardan şikayət edirlər. Bugünkü test avtomobilimizdə də mühərrikin qidalanma sistemindəki nasazlıq onun aşağı dövrələrdə qeyri-stabil işi ilə özünü göstərirdi. Səbəb isə hava və yanacaq tənzimləyicisinin sıradan çıxmasıdır. Mühərrik özü isə kifayət qədər uzun ömürlüdür. Klapanlar əsas vala kəmər yox, metal seplə bağlıdır. Onun dəyişmə intervalı 150 min kilometrdir. Nümunə avtomobilimiz şəhərimizdə populyar olan 3,6 litrlik FCI tipli 6 silindirli benzin mühərriklə təchiz olunub. Birinci nəsil Touareg'in alışı zamanı ən vacib baxılmalı detal 6 pilləli avtomatik sürət qutusudur. Bu transmissiyadakı nasazlıqların ilk göstəricisi pillə dəyişimləri zamanı transmissiyanın avtomobili qəfil irəli atmalarıdır. Touareg'in dözümlü avtomobil reputasiyasını korlayan ikinci tərəfi elektronikasıdır. Bu, həm mühərrik və transmissiya idarə edici elektronikasına və həmçinin audio və klimat sistemə aiddir. Volkswagen Touareg'in daimi tam ötürməli transmissiyası illərin sınağından keçmiş torsen körpülər arası diferensialının sayəsində demək olar ki, problemsizdir. Bununla bərabər yolsuzluq və çətin keçilən yollarda da avtomobil özünü yaxşı yöndən göstərir. Volkswagen Audi konserninə aid olan demək olar ki, bütün avtomobillər keyfiyyətli salon materialları ilə seçilir. 8 ildir ki, istismar olunan avtomobilin hazırki yürüşü 100 min kilometrdən artıqdır. Lakin salon materiallarının keyfiyyəti bu yürüşü bildirmir. Pnevmatik amortizatorlu asma sistemi öndə və arxada müstəqildir. Çox qollu şasi nisbətən yolsuzluq şəraitinə uyğunlaşdırıldığından şəhərimizin kələkötürü yolları onu elə də tez sıradan çıxarmır. 2007-ci il modernizasiyasına qədərki modellərdə pnevma amortizatorlarda ara sıra problemlər çıxsa da, yenilənmiş crossoverdə demək olar ki, problem olmur. Sonda brutal görünüşlü bu avtomobilin göründüyü qədər də möhkəm olmadığı və alış zamanı diqqət ediləcək bir neçə parametrinin olduğunu deyə bilərik. Potensial alıcılara Touareg'in kifayət qədər müasir və mürəkkəb elektronikasını, avtomatik sürət qutusunu və injektor sistemini daha dərindən yoxlatdırmağı məsləhət görərdik. Thank you.
hammer in my ishtar, the proceedings.